Hər vaxtınız xeyir olsun, əziz kanal izləyiciləri. Vətən almış olaraq bu günlərim sizlərə təqdim edəcəyimiz mənzil Kırdalan şəhərinin mərkəz hissələrində yerləşir. Bakı-Sumqayıt yoluna yaxın, 3 nömrəli orta məktəbə yaxın, AFMTK-nın 12 mərtəbəli binanın yaşayışın 2-ci mərtəbəsində yerləşir. Yəni beləsi 3-cü mərtəbə düşür, yerləşdiyi mərtəbəsi. Bina barəsində onu deyim ki, Rahat Market, Bazar Store, Ova Market şəbəkələri binanın düz yanında yerləşir, fəaliyyət göstərir. Bakı-Sumqayıt yoluna yaxın olduğu üçün 199 nömrəli marşrut dayanıcağı bu ərazidən keçir. 119 nömrəli marşruta yaxındır. 3 nömrəli orta məktəbə, dövlət və özəl uşaq bağçalarına yaxın bir ərazidə yerləşir. Yəni bir sözlə çox gözəl bir yerdə, bütün yaşayış obyektlərinə yaxın bir yerdə yerləşir. Binanın kompleks barəsində onu deyim ki, həyətində geniş plaşatkası var. Uşaqların oynaması üçün əyləncə, kaçerlər vardır. İndi isə sizləri mənzillə ətraflı tanış edəcəm, əziz izləyicilərimiz. Gördüyünüz kimi bura mənzilimizin dəhlizidir. Geniş bir dəhlizi var. Nəzərdə çatdırım ki, mənzilimiz şəxsi yaşamaq üçün təmir olunmuşdur. Müəyyən səbəblərə görə satışa çıxarılıb, yəni təmində keyfiyyətli və bahalı tikinti materialından istifadə olunmuşdur. Zövqlü dizaynından təmin olunmuşdur. Keyfiyyətli divar kağızları və qapıları var. Bizdən sağda gördüyünüz kimi gözəl belə bir sanuzə boşağı yerləşir, geniş və işıqlı. Nəzərdə çatdırım ki, kom xətti seçilibdir. Sanuzə boşağımızın döşəməsi istipoldur. Bax, gördüyünüz kimi gözəl belə bir koridoru var, dəhlizi var. Bizdən sağda belə gözəl zaldır. Yəni mənzilimiz 55 kvadratdan ibarətdir. Radnoy bir otaqlıdır. Çox zövqlü, keyfiyyətli təmir olunmuşdur. Bura isə mənzilimizin mətbəxidir. Gördüyünüz kimi gözəl belə bir mətbəxi var. İndi isə sizi mənzilimizin eyvanını tanış edəcəm. Geniş bir eyvanı var. Qazı suyu işığı daimidir. Sayğaclar quraşdırılmışdır. Gördüyünüz kimi komur aparatının yeri burada yerləşir. Belə bir eyvanı var. Hər iki tərəfdən eyvana çıxış var. Buranı istərseniz cam balkon da eləyə bilərsiniz, bağlaya bilərsiniz. Yəni belə gözəl bir mənzildir, əziz kanalımızın izləyiciləri. Mənzilimiz tam 55 kvadratdır. Sənədi müqavilədir. Alqı-satqını, yəni sənədləşmə işini mənzil sahibi özü edəcək. Qiymətini isə şərh bölməsində yazacaq, real alıcıya endirim olacaq. Əziz izləyicilərimiz, kanalımıza abunə olub, bəyən şərhini like etdiyiniz üçün, bizlərə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Çox sağ olun.